الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيب إلهنا وطبيب نفوسنا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي İnsan həyatında ən xoşa gəlməz hallardan biri budur ki, insan yaşasın, amma bütün istəklərindən xəbərdar olmasın. Çox pis haldır və çox adama aid olan bir haldır. İnsan həm indiki istəklərindən, həm gələcəkdə yaranacaq istəklərindən xəbərdar olmalıdır ki, ona uyğun da yaşaya bilsin. Çünki insan istəkləri ən müxtəlifdir və bəziləri var ki, gələcəkdə olacaq, bugün o istək məndə yoxdur. Misal üçün, bəzi keçmişdə olan istəklərimizə, uşaqlıqda olan istəklərimizə baxanda indi bəzilərinə gülə bilərik. Öz istəklərimizi ki, mən nə istəmişəm, mən nə arzulamışam. İstəklər zaman-zaman dəyişir. Yaş keçdikcə hər yaşın özünə məxsus istəkləri var. İstəklər zuhur eləməyə başlayır. Bir də bunu mən keçmişdə çox demişəm, insanın istəkləri qat-qatdır. Üzdə olan istəklər var, maddi istəklər. Dərində olan istəklər var, mənəvi istəklər. Dərində olan istəkləri üzə çıxartmaq üçün təmizlənmə lazımdır. İnsan təmizləndikcə, içində dibdə olan istəklər üzə çıxmağa başlayır. İnsan başa düşür ki, o bəsit bir varlıq deyil, 5-10 istəkdən ibarət deyil. Onun çox sayda istəkləri var. 5-10 dənə maddi istəklə insan məhdudlaşmamalıdır. Amma hələ mən bunu deyim ki, insanların çoxu hal-hazırda nə istəyir indiki vəziyyətində? Hələ gələcəklə də işim yoxdur, təmizlənməklə də. İndi hal-hazırda nə istəyir, ondan xəbəri yoxdur. Adamın üçün çox pisdir, çox ayıbdır ki, yaşasın, özündən xəbəri olmasın, öz istəklərindən xəbəri olmasın. Əgər insan bilməsə nə istəyir, nə baş verir onda? Əgər insan bilməsə nə istəyir, onda ömrünü cəmi bir neçə istəyin ödənməsinə sərf eləyir. Bütün ömrünü. Sərf eləyir bir neçə şeyin, bir neçə istəyin təmin edilməsinə. Digər istəklərini başsız buraxır, xəbərsiz olur ondan. Müraciətimiz insanadır ki, ey insan, sən bütün istəklərindən ləzzət ala bilərsən və ləzzət almalısan. Bütün istəklərindən. Müraciətimiz insanadır ki, ey insan, özünü kəşf elə, özünü aşkar elə. Sən bir istəyə çatırsan, iki istəyə çatırsan, ləzzət alırsan. Bax, sənin başqa istəklərin də var ki, onlardan da sən ləzzət ala bilərsən. Bəzən bundan daha dərin ləzzət. Onlara da bir diqqət elə. İnsanın ən müxtəlif istəkləri var. İnsan istəklər məcmuəsidir. İstəklər məcmuəsidir. Həm insan bir sakit güşədə oturmaq istəyir,
İstəyir ki, aram olsun, bir qüdrətə sığınıb, bir güşədə otursun. Həm göylərə pərvaz eləmək istəyir. İnsan həm bir böyüyün kiçik olmaq istəyir, həm bütün aləmdən böyük olmaq istəyir. İnsan gərək heç birini unutmasın istəklərinin. İnsan həm gözəllikdən ləzzət almaq istəyir, ən kiçik gözəllikdən tutmuş bir gül görürsən insanı özünə cəlb eləyir, daha böyük mənəvi gözəlliklərə qədər. İnsanın istəkləri çox-çox müxtəlifdir, çox-çox fərqlidir, qat-qatdır. İnsan bəzən bir şeyə bağlanıb ondan əl çəkmir, bəzən müxtəlifli istəyir. Nəyləsə ünsiyyət tapır, ondan qopa bilmir. Bəzən isə yeni şeylər arzuluyor. Nostalji hisslə yaşayır bəzən, bir şeyə o qədər bağlanır. Bir binanın yanından keçəndə keçmişi ilə bağlıdır, onunla bağlı xatirələri canlanır. Bəzən isə keçmişdəkilərlə yox, qanı olmur, yeni şeylər istəyir. Tam ziddiyyətli istəklər məcmuəsidir insan. Həm köhnə adət elədiyi şeyləri istəyir, həm yenilərini istəyir, müxtəlifli istəyir. İnsan gərək bilsin kimdir. İstəklərini tapsın. İnsan həm azadlıq istəyir, həm itayət istəyir. Bax, belə bir varlıqdır insan. İnsan ən müxtəlif istəklərini aşkar edib ona cavab verməlidir, o istəklərini təmin etməlidir. Neçə gündür danışıram, deyərəm, bugünkü söhbətim indiyəcən danışdıqlarımın hamısından mühümdür, bugünkü söhbətimiz. İnsan dinə niyə üst tutmalıdır? İnsan dinə ehtiyaclarının cavabını almaq üçün üst tutmalıdır. Dinə tərif eləmək üçün neçə yol olar, bir də bu cümləni yadda saxlayın. Din insan ehtiyaclarının yeganə cavabıdır. Din insan ehtiyaclarının yeganə cavabıdır. Mərhum Arif Şahabadi deyir ki, Allaha qiyamət mükafatı üçün bəndəlik eləməkdənsə, ehtiyaclarınıza cavab üçün bəndəlik etsəniz daha yaxşıdır. Bu insan şuna sadamın sözüdür. Bunun çox geniş izaha ehtiyacı var, mənim də vaxtım yoxdur. Biraz düşünsəz, daha dərindən, bəziləri burada məndən yaxşı başa düşür, əminəm buna. Kim də başa düşmür, özü düşünüb tapsın sözlərimin dərin qatlarını, çünki izah eləyəndə vaxt çox gedir. İnsan öz ehtiyaclarını tanısa, görər ki, namaz ehtiyacımın cavabıdır. Oruc ehtiyacımın cavabıdır. Mən qüdrətə sığınmaq istəyirəmsə, namaz onun cavabıdır, bir qüdrətə sığınmaqdır. İnsan ehtiyaclarının cavabını dində görsə, ləzzətlə ibadət eləyər. Necə ki, məsələn, oturmuşsan, deyir, nə istəyirsən? Gəlmirsən bir restorana, deyirsən, məsələn, filan şey içərəm, filan şey yiyərəm, ehtiyaclarını sayırsan. O da gətirir menyu qarşıva, seçirsən minnətdarlıq hissi ilə. Düzdə hələ səndən pul alır, o biraz məsələni xarab eləyir. Amma minnətdarlıq hissi ilə, yaxud da qonaq gəlmirsən, süfrə açıb, bu daha uğurlu misaldır. Sənin ehtiyaclarını qarşılayır. Sənin ehtiyaclarını qarşılayır. Din budur. Din Allah menyu açır qarşımıza ki, bax, sən istəklərin, bu da onun cavabları. Dini bundan başqa tərif etmək, yəni bu əsnada, bu əsasda din təbliğ olunmalıdır. Belə dindarlıq eləməyin faydası nədir? Belə dindarlıq eləməyin faydası budur ki, insan minnətdarlıq hissi ilə ibadət eləyir. Görür ki, Allahın işi sən demə, bunun içində olan ehtiyacları din vasitəsilə təmin etməymiş. Amma bilməyəndə ki, ehtiyacları nədir, onda dini yük hesab edir. Deyir, din əmrlərdir. Bu əmrlər sənin istəklərinin cavabıdır. Ehtiyaclarının cavabıdır. Birinə də ehtiyaclı olduğu bir şeyi verəndə minnətdarlıq hissi ilə yaşayır. Ehtiyaclı olduğu bir şeyi verəndə. Allah bizə din göndərməklə ehtiyaclarımıza cavab verib, onda biz dini ağuşumuza alırıq. O menyunu verdiyi kimi ki, çox sağ ol, mənim istədiyimi mənə verdin, qarşıladın. Belə dindarlıq eləməsən, özündən razı olacaqsan. Çünki dini yük biləcəksən, onda yük olan bir şeyə, çətin bir şey. Elə bilirsən ki, Allah oturub orada əmr eləyir mənə.
Əmrlər sənə ağır gəlir, onu icra eləndə yavaş-yavaş qoltuğun altı şişir ki, mən Allahın əmrinə itaət edirəm. Bir də var, yox, sən heç istəyirəmsən, sən ehtiyacları ödəməklə məşğulsan. Görmüşsünüz, ehtiyacını ödəyən adam kiməsə minnət qoysun? Ağılsızlıqdır bu. Sən su istəyirsən, biri sənə su verirsə, sən ona minnət qoyacaqsan? Yox, amma əgər dinlə daxilün əlaqəsini kəşf etməsən, din sənə kənardan təhmil edilən əmrlər və qadağalar toplusu kimi gələcək və sən o dinə əməl eləməklə həm yorulacaqsan, həm də xırda bir iş görməklə özü böyük bir adam sayacaqsan. Peyğəmbər də deyir ki, bundansa günah eləyib özü qınamaq daha yaxşıdır. Açıq-aşkar. İtayət edib özündən razı olmaqdansa günah edib özü qınamaq daha yaxşıdır. Bu, bizim bugünkü dindarlarımıza hədiyə olsun bu hədis. Adam niyə özündən razı olur dindarlığın nəticəsində? Çünki dindarlığından ləzzət almır, bəndəliyindən ləzzət almır. Bəndəlikdən niyə ləzzət almır? Çünki bəndəliyi öz daxili ehtiyacı hesab etmir. Çünki nə istədiyini bilmir adam. Ona görə ilk növbədə bu xütbələrdə biz çalışırıq insanları öz ehtiyacları ilə tanış edək. Və hər bir insan yola çıxanda bundan başlamalıdır. Mən insan olaraq nə istəyirəm? Dinə gəlmək ehtiyacdan başlansa, təşəkkürlə nəticələnəcək. Ləzzət hissi ilə insan ibadət eləyəcək. Ləzzət hissi ilə. Ehtiyacdan yox, əmirdən başlasan, ibadət elədiyicə özündən razı olacaqsan. Peyğəmbərə dedilər ki, Mədinədə bir abid var, heç kəs ona çata bilməz. Qulaq asın bu hadisəyə. Peyğəmbərə gəlib dedilər, birini tərif edirlər ki, bu abiddir və heç kəs onun dərəcəsində ona çata bilməz. Bunu danışmışam keçmişdə, amma indi də bəhsinə əlaqəlidir. Peyğəmbər nə desə yaxşıdır? Dedi, mən tanımıram onu. Mənim xəbərim yoxdur ondan. Kifayət eləməli idi bunlara, bəs eləməli idi. Bir insan ibadətdə birincidirsə, Peyğəmbər deyir, tanımıram, vəssalam, söz bitməli idi. Dedilər, yox, ya Rəsulallah, bilirsiniz, nədir bu? Bu, başqa bir adamdır, bu, abiddir, bu, bir nömrəlidir, bir dərəcəlidir, bu, ibadətlə yaşayır. Peyğəmbər deyir, tanımıram. Tanımıram, başı aşağı sal, get ki, aydın məsələdir, mən səhv tanımışam. Ola bilməz, bir abid olsun, birinci dərəcəli Peyğəmbər onu tanımasın, Mədinədə yaşasın. Daxil oldu həmin adam məscidə. Hamısı dedi, bax, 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 bunu deyirik. Bu da mömin, zikir deyə daxil olub məscidə. Peyğəmbər baxdı onun üzünə, dedi, bir şey görmürəm mən, maraqlı bir şey bunda. Yox, ya Rəsulallah, gəlin sizi bununla tanış eləyək. Peyğəmbərə deyirlər. Peyğəmbər baxır, görür ki, ibadətin şirinliyinin əsər əlaməti yoxdur. Peyğəmbər soruşdu ki, bir dəstədən haşiyə çıxım. Dedim, sizə nə olub ki, ibadətin şirinliyini üzüzdə görmürəm. Dedilər, ibadətin şirinliyi də olur. Namaz dedin, qıldı, oruç dedin, tutdu. Bu şirinliyi nədir? Dedilər, ibadətin şirinliyi nədir? Buyurdu, o da təvazökarlıq. Təvazu halı ibadətin şirinliyidir. Təvazu elə bir haldır ki, o saat üzə çıxır. Təkəbbürü də gizlətmək olmur, o da üzə çıxır. Hurqus ibn-i Züheyrdir bu adam. Peyğəmbər baxdı ona, dedi ki, səni deyirlər Mədinədə ən böyük abid, sual verir. Peyğəmbər bu dinin müəllimidir, sinifinin əlaçısını tanımır. Dedi, səni deyirlər. Nə desə yaxşıdır Peyğəmbər? Dedi, bunun alnının ortasında şeytanın izini görürəm mən. Bu təəccüb içində hamı baxır, bu abid, bu mömin, bu müttəqi. Sonra da izah elədi niyə görə. Ondan soruşdu, sən səmimi mənə cavab ver. Məscidə daxil olanda cəmaata baxıb fikirləşdin ki, hamısından üstünəm. O da Allah ölənlərinə rəhmət eləsin, dedi, hə, məscidə girəndə bu hissi yaşadım. Vəssalam, cəmaata dedi ki, yəni, gedin işi üzün dalıcan. Dinə tələbkarlıqla əməl eləyir.
İbadət elədinsə, ləzzət almadınsa, nəticəsi nə olacaq? Kimlər burada var ki, ibadət eləyir, ləzzət almır, özüm qarışıq. Demirəm, ibadət eləməsin. Geçsin, yenidən gəlsin. Ehtiyacından başlasın dinə. Təzdən gəlsin. Bilsin ki, dinə havadan çox möhtacdır. Əgər mən nəyisə şişirdirəmsə, nə ürək üzrə deyirsiniz, deyin mənə. Dinə insan ruhu havadan çox möhtacdır. Havadan artıq möhtaclığını hiss etməyib, dinə gələn adam dindən ləzzət almayacaq və dinə görə Allaha minnət qoyacaq. Amma görəndə ki, din nə yaxşı mənim ehtiyaclarımı qarşılayır, deyər ki, ilahi, təşəkkür edirəm bu dini mənə göndərdiyin üçün və ölənəcən təşəkkür hissi ilə Allaha ibadət eləyər və elə bil susuzluğunu yatırar, yenə də belə deyə, acdığını yatırar din vasitəsilə. Və günahkarlara da baxanda deyər ki, heyf ki, bunlar bu ləzzətlərdən xəbərsizdir. İnsan özünü gərək heç vaxt tələbkar hiss eləməsin, minnətdar hiss eləsin. Bu dindarlığın hissidir. Üzünə baxanda adamın görürsən ki, tələbkardır, yoxsa bəzi mömin stereotipi var. Baxırsan, bilirsən ki, elə gəzir ki, cəmaata baxır, Allah bunlar bədbəxtlər nə gündədir, Allah onlar nə gündədir. Elə bilir ki, göylərin 7-ci qatındadır. Tələbkardır bu adam. Hamıdan, Allahdan ilk növbədə tələbkardır. Güzgüyə baxsa bilər. İki dəfə şəkil üzək, bir o özündən razı vaxt, bir də bir hadisə olur, ki, başın aşağı düşdü, xəcalətdə oldun yaradanın qarşısında. Onda xəcalətli hal səfa halıdır, Allaha minnətdarlıq halı. Şəkilləri qoyan yana müqayisə elə. Qəlb gözü lazım deyil, bərzəx gözü. Bu gözdən görünür. Bir şəhid dəfnində adamın baş aşağı inir. Mən olmuşam şəhid dəfnində. Neçə şəhidin dəfnində olmuşam, Allah mənə nəsib eləyib. O şəhid dəfnində mən, bax, o xəcalət hissi ilə gəzirdim cəmaatın arasında. Bir Mahir Mirzəyev idi ki, sonradan gördüm ki, mənim haqqımda da nələr yazıbmış vaxtında, məni adam hesab eləyirmiş, onda lap xəcalət çəkirəm. İndi qiyamətdə nə olacaq görəsən? Ki, bu onun məqamı ilə mənim vəziyyətim zuhur eləyəndə nə olacaq? Bax, bu səfalı haldır ki, insan öz naqisliyini hiss edir, amma böyüyün qarşısında. Həmin bu adam ki, deyirlər, onun üçün abiddir, Peyğəmbər dedi, onun alnında şeytanın izini görürəm, zaman keçdi Peyğəmbərə dedi, iadil, iadil, ədalətli ol. Peyğəmbər salavatullah dedi, mənə ədalət dövsəyirsən, sən bəs kimə iman gətirmirsən? Sən, mən sənin Peyğəmbərinəm, bu kitab sənə nazil olub, ədaləti bu kitab vasitəsilə öyrənmirsən, mənə indi ədalət dərsi keçirsən. Sonra nə oldu? Axırda da xəvaricin başçılarından oldu, Həzrət Əliyə qılınç çəkdi. Bu abid, bu ibadət eləyən, Mədinənin birincisi hesab elədikləri adam. Necə oldu biz bundan danışdıq, gəldik bu adama çıxdıq, qanımızı da biraz qaraltdı. Ona görə ki, dedi ki, insan dinə ehtiyacdan üst tutmalıdır. Ehtiyacdan üz tutmasa, dinə əməl elədiyinə görə özündən razı olacaq, özündən razı olsa əməli dərhal yerindəcə batır olacaq və heç nə. Dini düz təbliğ eləyək. Dini düz təbliğ eləyək. Din təbliği nədir? Və məsələn, bir film dini təbliğ eləyir. Dini film anlayışı var, dini klip anlayışı var, dini nə bilim, kitab anlayışı var da cəmatda. Dillə bu dini filmdir. Dini film bizim təsəvvürümüzdə budur ki, bir araqçınlı kişi təsbih əlində, nəvəsinin əlindən tutub, mütləq, mən bilirəm də, hamısı bir-birinə oxşayır. Qəribə də belə robot kimi özünə aparan bir kişidir. Ona görə deyir, Allah razı olsun, buna görə deyir, Allah razı olsun, gedir məsciddə namaz qılırlar, azan eşidir, belə baxır, üzünə nur verirlər, bu oldu dini film, dini klip. Kliplərimizin qəhrəmanı o kişidir ya da o kələğaylı bir qadın. Biz də deyir, hə, dinidir bu. Bunlar olsun, olmasın önəni işim yoxdur. Dini film, dini əsər budur ki, insanı öz ehtiyacları ilə tanış eləsin.
Bu mənim fikrimdir. İnsanı tanış eləsin, insana anlatsın ki, sən nə istəyirsən, nə arzulayırsan. Anlatsın ki, ömrü, 70 il ömrü bir neçə istəyi təmin eləməyə sərf etmək böyük bir xəsarətdir, ziyandır. 70 il ömrü 5 istəyi, 10 istəyin təmin olunmasına sərf eləmək. 70 il yaşayıb bir kişiyə, bir qadın soruşuruq, sən hansı istəklər və cavab verdin bu 70 il ərzində? Deyir, valla acırdım, yemək yerdim, susuyurdum, su içirdim. Ailə qurdum, cinsi ehtiyaclarımı qarşıladım. Sonra qoy görüm fikirləşim. Nə bilim, valla yadıma gəlmir. Hə, hərdən bir yorulurdum, gedirdim qəbələdə dincəlməyə. Sonra neçə dənə ehtiyac oldu? 5-6 dənə. 70 ilə 6 ehtiyac ödədin və dedin ki, deyirsən, mən yaşadım, mən insanam, mən diriyəm. İddia eləyə bilirsən bunu. Bu oldu həyat. Buna həyat deyirlər. Həyatın mənası budur, təfsiri budur. Get gör, kim səni bugünə qoyub, kim sənə tərbiyə verib? Nə olub ki, sən bugünə qalmışsan? Sən 70 ili bərbad elədin, ölü kimi yaşadın. Sən yaranmışdın ki, sənin içində nə qədər ehtiyaclar var, hamısını ödəyəsən, sən bunun üçün yaranmışdın. Sən isə 5-6 istəyindən xəbərin oldu, da bilmədin başqa nələr var sənin ruhun dərinliyində. Sən göylərə ayaq qoymaq istəyirdin, o istəyi niyə kəşf eləmədin üstündə? Sən haralara gedib çıxmaq istəyirdin, özün, öz üçündə o istəy vardı, söndürmüşdün, xəbərin yox idi, faciə budur. İnsan yeganə varlıqdır ki, öz istəklərindən xəbərsizdir. İnsan mürəkkəbdir. Yenə də deyirəm, eyni şeyi də istəyir. Bir, məsələn, telefonu dəyişmək istəmir bəzən. Bir də görsən, eyni şeydən yorulur, müxtəlifliyi istəyir. Böyüklüyü də istəyir, kiçikliyi də istəyir. Bir daha deyirəm, həm bir böyük axtarır ona kiçikliyi eləsin, həm istəyir ki, göylərin yerin ağası olsun. Bu insandır. Görün, nə həyəcan, nə həyatdır. Bütün bu istəkləri təmin eləmək. Nə həyəcan gətirən bir ömürdür, həyatdır. Mən bir əsər xatırlamıram ki, orada bunu bizə təqdim eləsinlər ki, insan budur. Olacaq dini, Allahın adını çəkməsələr də o dini filmdir. Allahın adı bir dəfə də çəkilməz, o dini filmdir. Heç bunun saxtasını da düzəldə bilmirlər, alınmaz. Əgər insanı öz istəklərinlə tanış eləsən, bütün məcmuəsi ilə, o olur din, onun saxtası olmur. Yox, bir iki istəyin götürüb şişirtsən, obirləri gizlətsən, insanın özündən özünü gizlətsən, bu insanlığa xəyanətdir. Şeytan bu işlə məşğul. Şeytan istəyəmişə günaha dəvət eləmir. Şeytan bəzən 5 dənə istəyimizi götürür, şişirdir, deyib, bunları təmin eləməklə məşğul ol. Sən də başlıq qatırsan, obirlər yatır qalır, istə xəbərsiz olursan. 70 il getdi belə, və salam. O da baxır qıraqdan gülür, təbəssüm eləyir. Bunun yalancısını düzəltmək olmur. Bir dənə İmam Hüseyn düzəltsinlər, 20 milyon adam onun ziyarətinə gedir. İmkan var da, Hollywood var, texniki imkanlar var, hər şey var, iqtisadi qüdrət var. Bir dənə İmam Hüseyn düzəltsinlər. Bütün zamanın ziyalı insanlarına müraciət edirəm ki, bunun analoqun mislini haradasa görmüşsünüz. Bəli, insanlar oynamağa gedə bilərlər 5 gün üçün, yığlar kütlə, ağlayır, gözyaşı tökür, belə deyək, qəm insanı cəzb eləməz axı. Bu nə qəmdir ki, içində cazibə var? Bir dənə aşura yoxdur ki, minlərlə, milyonlarla insan min il bundan qabaq, min ildən çox bundan qabaq şəhid olan insanı sevə-sevə yad eləməyə geçsinlər. Milyonlarla beyt şeir yazılsın onun barəsində, əsər yazılsın. İnsan sözümüz budur bu möizələrdə 10 gün ərzində ki, insan istəklərini tanı, və istəklərini təmin eləməyə, başdakı xoşbəxt yaşayasan, din buna həyat deyir. Deyirəm, bütün ehtiyacları ödə, sizdə sual yaranıb da yəqin, olmazlar da var dində. Mən deyirəm, din deyir, bütün istəklərini təmin elə.
Bir tane size söz diyeyim, olmazlar var dinde. Ama din hiçbir isteği kökünden vurmur. Kökünden vurmur. Ona düzgün istikamet verir. Din o isteğin inkişafın qabağını alır. Mən ləzzət istəyirəm, elə deyil. Din demir ki, ləzzət alma. Deyir, əla, əhsən. Ləzzətin nəhayətinə gedib çıx, yarı yolda qalma. Ləzzət var, yeməyin ləzzətidir. Çay içməyin, su içməyin ləzzətidir. Bu yaxşıdır. Bununla ilişib qalma. Get daha yuxarı ləzzətlərə. Heç bir istək tapa bilməzsiniz insanda ki, din onu kökündən baltalasın. Mümkünsüz bir şeydir. Ola bilməz. Uşaqlarımıza elə oyunlar fikirləşək ki, özü ilə tanış eləyə onu öz dilində. Özü-özü ilə tanış olsun. Pis həyat nə deyilir? Ya pis həyat yaşadı. Pis həyat budur ki, insan nə istədiyini bilməsin. Hər dəfə başını bir neçə istəyə qarışdırsın, qalanlar az qalsın içində fəryad eləsin. Bəzi adamlarda niyə diskomfort var? Məsələn, baxırsan, zahirən xoşbəxt olmalıdır. Təminatda həyatı var, işi var, gücü var, imkanı var, hər şey. Amma içində bir təlatum var. Niyə? Ona görə ki, 5 dənə istəyi seçib onlara qida verir. İçəridə özünün xəbəri olmayan istəyirlər var. Onlar özünü dağıdır ki, bizə də bir şey ver. Ondan yaranan haldır. Bax, bu iyrənc bir hal. Öz-özündən iyrənir. Amma bilmir niyə. Axı, nə çatışmır? Mədəniyyət, incəsənət buna xidmət eləməlidir. İnsanı özü ilə tanış eləməlidir. Öz istəklərinlə tanış eləməlidir. Və insanın bütün istəklərini təhrik eləməlidir. İstəkləri təmin eləməyə həvəs yaratmalıdır. Oturub, məsələn, bir filmə baxır, ananın balaya məhəbbəti, ya balanın anaya məhəbbəti haqda. Nə olur, təhrik olur, birdən götürür anasına zəng edir ki, ana necə sən, nə var, nə yox. O da deyir, çox sağ ol, nə əcəb, ay bala səndən. Nə olur? Yox, elə istədim, halı soruşum. Nəyin nəticəsində? İçində o məhəbbət vardı. Sənət əsəri onu təhrik elədi və sənətin missiyası budur. İnsanın içində olan bütün istəkləri təhrik eləsin. İndi nəyi təhrik eləyirlər? Heyvani istəri. Sənət buna xidmət eləyir. Sənət heç bir ideologiyaya xidmət eləməməlidir. Sənət insana xidmət eləməlidir. İnsan kimliyini tanıyan adamlar incəsənət xadimi, mədəniyyət xadimi olmalıdır. İnsan şünaslar. O əsərləri yaratmalıdırlar və insanı özünə tanıtdırmalıdırlar. Həyat bilirsiniz nədir? Həyat bütün istəklər var içində. Onun hamısından maksimum ləzzət almaq. Harada ki, din məhdudiyyət qoyur, din deyir bu istək və burada məhdudiyyət qoy. Onun mənası nədir? Yəni, bunu eləsən daha böyük ləzzətə mani olacaq ona görə. Din ikəlli ləzzət tərəfləridir, keyf tərəfləridir. İstedadlarımızın hamısını çiçəkləndirməliyik. Biz çiçəkləndirsək, təzdən doğulacaq. Ona görə də din təbliğindən əvvəl Allahı, Peyğəmbəri, kitabı bir dəqiqə kənara qoyaq. Deyək ki, sən həyatda nə istəyirsən insana müraciət eləyək. Desə ki, mən 5-dən 6 dənə istək saysa, üzdə olan, hamıda olan istək. Deyən ki, sən hələ ölüsən, dirildi özü biraz, diriliyin yolunu tap. Get dairinliyə və başvur gör daha nə istəyirsən. Tələsmə, bir qədər səbirli ol. Bu, həyatın səsküyü səni aldatmasın. Biraz səbirli ol, özvə yönəl, öz içvə yönəl. Aram ol, düşün. Biri, bir həyat, bir ömür, bir uca eşqə, xidmət eləməsə əgər, Quran insanı ölü adlandırır. Həyatı bir uca eşqə sərf eləmirsə. Quran deyir ki, sən bir istək tapmalısan, ana istək. Bir eşq tapmalısan, bir eşq. Qalan şeylər onun başına dövr eləməlidir. O eşq sənin həyatın hər saniyəsinə həyəcan gətirməlidir. Ona görə bizə deyiblər ki, ariflərin, övliyaların həyatı barədə oxuyun, şəhidlərin vəsiyyətlərini oxuyun. Niyə görə görəsən? Ona görə ki, bunlar bütün ehtiyaclarını tapıb, ondan tam ləzzət alan insanlardır. Bunlarla təmasda olmaq insanda həyat eşqi yaradır, onlar kimi olmaq istəyi yaradır. Kunu məəssadiqin, Quran buyurur, doğrularla birlikdə olun. Onlarla olun ki, onlardan nəsə sizə də sıçrasın, gəlsin.
İmana çatmaq üçün özü bir cəm elə əvvəl, gör nə istəyirsən. Zəlikəl kitabu lə reybəfi, bu bir kitabdır ki, onda heç bir şübhə yoxdur Bəqərə surəsində. Hudən lil muttəqin, bu təqvalıların əlindən tuta bilir. Dindən qabaq təqva olar, bəli olur. Ondan sonra deyir, əlləzinə yu'minunə bil qeyb. İman təqvadan sonra gəlir. Təqva nədir bu anlamda, bu buradakı anlamda? Təqva budur ki, özünü bir özvü cəm elə, topla, gör nə istəyirsən. Gör nə istəyirsən. Bir az düz yaşa, din gələcək dalıca. İman gələcək. Din gəlib bizi özümüzdən danışmağa bilirsiniz. Din gəlib bizi bizlə tanış eləməyə. Din bizim qəlbimizin hekayətidir, ruhumuzun dastanıdır. Şahabadı deyir ki, insan nə istəyir Allah onu xəlq eləyib, yaradıb. Allah hazırlayıb bunu təbiətdə. Təbiətdə rahat görürük də, məsələn bizim bütün ehtiyaclarımız təbiətdə var. Bizə lazım olan qida maddələri, su, hər şey təbiətdə var. Amma mənəvi aləmə də get. Sənin bir mənəvi dünyon da var ki, mənəvi dünyon. Onun üçün də lazım olan ehtiyacları Allah xəlq eləyib. Özümüzlə xəlvət eləmirik, valla. Özümüzlə xəlvət eləmirik ki, mən nə istəyirəm insan olaraq. İman nədir bəs bu arada? İman bax budur. Deyirsən, mən filan şey istəyirəm. Birdən Allah deyir ki, var, yanımda var. Deyirsən, hə, var. Var dedin, bir xoş hiss gəldi sənə. Mənim bu istəyim səndə var, bəli. O xoş hiss ki gəlir, aram olursan onun adına iman deyilir. İman o hissdir. Elə ki, sən istəklərini tapdın, soruşdun ki, mən bunu istəyirəm, amma dünyada bu yoxdur. Elə ki, axtardın, dedin, yəqin bir başqa aləm olmalıdır ki, mənim bu istəklərimi qarşılasın. Elə ki, bunu tapdın, mələklər əl çalır sənə. Hamısı qalxır ayağa, alqışlayır sənə. Göy əhli, olursan, əlləzinə yu'minunə bil qeyb, qeybə iman gətirənlər. Siz Allah, siz insafla özünüzü araşdırın. Deyin ki, mən və filan filan şeyləri istəyirəm. Baxıb görəcəksiniz ki, bu dünya var, yaşadığımız dünya. Sizin bütün istəklərinizə cavab vermək iqtidarında deyil. Dinə bax, belə gələk. Dünyanın gücü çatmır. Mən bütün dünya əl-ələ versə, mənim bütün istəklərimi təmin edə bilmir. Hə, onda deyəsən, başqa bir aləm var. Dünyadaykən o aləmin qapısını üzümə aça bilərəm. Bu olur iman. Bu olur iman. Bu ehtiyacdan dinə gəlməkdir. Sən özün istəyirsən, sən bilirsən qiyamət istəyirsən. Sən. İstəyirsən qiyamət Allah istəyə və cavab verib sənə qiyamət xəlq eləyib. Sən ölüm istəyirsən. Yox, heç mən ölüm istəmirəm. Sənə deyirəm səbr elə. Bəs dedim, axı özündən xəbərsizsən sən. Sən bir qədər aram özünə qiymət ver. Yaxşı fikirləş, gör, ölüm istəyirsən. Axı sən dünyada, hər şeyə ki baxırsan, görürsən, sonu var, sənə qəm gəlir. Sən dünyada niyə qəmlisən? Toy günündə, şad günündə, ən xoşbəxt günündə ürəyində bir qəm var. Bütün xoşbəxtliklər qəmlə müşahidə olunur. Niyə görə? Niyə görə? Ona görə ki, bir dənə qorxu var insanda ki, bunun sonu çatacaq. Bunun sonu çatacaq. Sondan qorxur insan. Deməli, sən nəsən? Sən əbədiyyət aşiqisən. Deməli, əbədiyyət var sənin üçün. Bax, belə tap özü. Allah sənin üçün bir istək qoyub, sən əbədiyyət istəyirsənsə, onu xəlq eləməyə bilməz. Sən əbədiyyət istəyirsənsə, deməli, əbədiyyət var. Nə hiss gəlir, aramlıq. Ona görə cənnətin qapısının ağzında, cənnətə insanları yola salanda, mələklər bir dənə söz deyir ki, onun sevinci cənnətdən üstündür. İnsanı tanıyıraq Allah, özü yaradıb. Qapısında deyir ki, fədxuluha xalidin, daxil olun əbədi qalmaq üçün.
Vəssalam. İnsanın keyfi bilirsiniz kök olur. La xavfun aleyhim və la hum yahzanun. Onlar üçün nə bir qorxu var, nə bir kədər. Vəssalam. Bir anda çıxdı. İnsan belə varlıqdır. Ba, desəydilər, gir bu cənnətə, 1 milyard il qalacaqsan, sonra yox olacaqsan, yenə də qəm gələcəkdir ürəyinə. İnsan belə varlıqdır. Milyard il yaşayacaqsan bu neymətlərin içində göz qamaşdıran, amma sonra sən yox olacaqsan. Nə verirsən, ver, doymayacaq. Deməli, mən əbədiyyət aşiqiyəm. Bəli, deməli, əbədiyyət var. Allah ehtiyacımı qarşılayıb. Quranında da bunu xəbər verib. Sən Allah istəyirsən, Allah var. Sən imam istəyirsən, Allah sənə imam xəlq eləyib. Bilsin ki, sən imama ehtiyacın var, gör necə ürəklə deyərsən, ya sahibə zaman. Onda başqa həvəslə, başqa şövqlə imam zamanı səsləyərsən, çağırarsan. İman nədir? İman susuzluqdan sonra gələn bir xoş hissdir. Teşnəliyi kəşf elədin və bildin ki, bunun qarşılığı var, o sevinç hissinin adına iman deyirlər. Adama aramlıq verir. Sən bir şey istəyirsən, istəyirsən, xəbər çatır ki, o var. Deyirsən, var, bax, o var sualı ki, əmin oldum, var, ona iman deyirlər. Deyirsən, bəh, sakitləşdim. Körpələr necədir? Ata filan şey alarsan, deyir, alaram oğlum. Alaram, görsən, sakitləşdi, üzü gülür. Bizlə Allahın münasibəti belədir. Allah, mən filan şey istəyirəm, deyir, var. Filan şey istəyirəm, deyir, var. İnan ki, var, ona deyirlər, iman. Var, var olmasına inan. İmanın insanda yaratdığı birinci his, aramlıq hissidir. Qoyun sizə ayə hədis də deyim, deməsinlər ki, bu şairanə söz danışır. Quranda var ki, ənzələ səkinətə fi qulubil müminin. Allah möminlərin qəlbinə aramlıq verir. İmam Sadiq əleyhissalamdan soruşdular ki, bu aramlıq nədir? Buyurdu, huvəl iman, bu imandır. İmandır qəlbi aram eləyən. Ey dünya, bunu eşidin ki, insan qəlbini aram eləyən imandır. Bunu kənara qoysan, heç nə səni xoşbəxt eləməyəcək. Nə azadlıq, nə insan haqları, nə əxlaq, nə qanun, nə heç nə. Bu qəlb belə yaranıb. Hədisə bax, İnnəl qəlb yətərəccəcu fima beynə sədri vəl həncərə. Hədis gözəl hədisdir. Vurur ürək qəlb. Qəlb burada məcazi mənası, yəni ruh, məcazi yox, ruh mənasındadır. Amma cismi misal çəkir ki, insanları anlatsın. Deyir ki, qəlb çırpınır sinə ilə boğaz arasında. O ki, deyir, ürəyim ağzıma gəldi, çırpınır. Baxın, cəmaata ürək çırpınır artıq. Qiyafəsindən bəllidir ki, nəsə axtarır, tapa bilmir. Qəlb aram deyil. Hətta yuqədə aləl iman. O vaxta qədər ki, imana yetişdi. Və izə aqidə aləl iman qərrə. Elə ki, imana çatdı, sakitləşir. Bu qəlbi aram eləyən imandır. Və zəlikə qovluhu ta'ala. Ondan sonra İmam Sadiq buyurur ki, bu Allahın həmin ayəsinin mənasıdır. Və mən yu'min billah yəhdi qəlbə. Allah ki, Quranda deyir, kim iman gətirsə, Allah qəlbini hidayət eləyər. Bax, bunun mənası budur. Dedilər, qəlbin hidayəti nədir? Qalə yəskun. Qəlbin aramlığı. Qəlb aram olur, sakit olur. İman şərabdır, məst eləyir insanı. Xoş yaşamağın qapısıdır. Bütün istəklərin cavabıdır iman. Biz istəklərimizi tanımamışıq, bilirsiniz, uşaq kimi yaşayırıq. Bizim dərdimiz budur. Ata ana bilir uşağa nə lazımdır, uşaq özü bilmir. Bir dənə sadə misal deyim. Yaydı, günün altında oynayır özü üçün. Ana deyir, gedin buna payız paltarı alın. Uşaq da oynayır, başı qarışıb. Ana gəlir, deyir ki, haradaydın ana? Deyir, getmişdim. Deyir, mən, uşaq deyir, mən səhərdən səni gözləyirəm, acam, yemək istəyirəm. Uşaq deyir ki, ana deyir ki, getmişdim payız paltarı almağa. Uşaq deyir, payız nədir? Ana deyir ki, yaxşı, sən oyna, payız bilməyəndən sonra oyna, mən bilirəm də sənə lazım olacaq. 3 ay sonra sən, bu paltar sənə kifayət eləməyəcək. Elədir, Allahla bəndənin münasibəti budur. Elə bilir ki, istədikləri ancaq bu ana aid olan istəklərdir. Allah hamısını bilir, hazırlayıb. Bilir ki, payızı var, qışı var, maddi, mənəvi, bütün istəklərinin cavabını hazırlayıb.
Sizə bir dənə ünvan göstərim. Bu bəhsi orada gözəl görə bilərsiniz. Ünvan göstərim, hansı ünvan? Ərəfə duası. Məhərrəmlikdə Ərəfə duasını kitab kimi oxuyun. Dua kimi oxumağa halınız yoxdur. Açın kitab oxumursunuz, açın İmam Hüseynin Ərəfə duasını. Mən sizə deyirəm, İmam Hüseynin Ərəfə duasını tanımasan, Kərbəlasını tanıya bilməzsən. Bir-birindən əlaqəlidir. Siz Allah bir dənə baxın ona, vaxtınız olanda tərcümə olunubsa bilmirəm. Olunubsa baxın. Ərəbcəsi çox gözəldir. Çeşmə açır insan üçün, istəklərini sadalıydı. Mən filan şey istəyirdim, sən verdin. Mən filan şey istəyirdim, sən verdin. Uşaq kimi o boyda əzəmətdə İmam Allahla danışır və istəklərimizlə bizi tanış eləyir. Hey sayır. Öz ehtiyaclarını tanıyan adam daxı keyf eləyir Allahla. Deyir, mən istəyirdim, sən yarattın. Mən istəyirdim, sən yarattın. Sənə necə minnətdar olum. Bunu tanımadan İmam Hüseynin Kərbəladakı münacatını tanımaq olmaz, bilmək olmaz. İman bir meydi ki, insanı məst edir. Namaz nədir? Namaz dünyadaykən sən bundan böyük bir aləmə qədəm qoyursan, orada seyr edirsən, sənin o aləmə ehtiyacın var. Mərhum Ayətullah Behçətinin namazına baxmışdınız, Əssəlamu aleykum və rəhmətullah deyəndə fəryad edirdi. Halını belə izah edirlər, deyirlər, elə bir aləmə daxil olur ki, qayıtmaq istəmirdi. Namazı bir seyr idi. Axı, mən namaz qılıram, seyirdən əsər əlamət yoxdur. Çünki sən bilmirsən ki, o aləmə ehtiyaclısan. Əvvəl ehtiyacı kəşf elə ki, namaz o funksiyanı yerinə yetirə bilsin səninlə. İman haqqında bilirsiniz nə deyib İmam Sadiq əleyhissalam? Deyib, və əsnahə həzzən. Deyir, iman insana ən böyük ləzzəti dadırır. Həyat mövzusundan başda görəcəksən ki, imanın verdiyi ləzzəti heç nə vermir. Bir-iki gün bundan qabaq gəl, dediyim ayəyə qayıdıb sözümü tamamlayıram. Çoxunu da üstündən keçdim, buna görə ola bilər söhbətimdə qırıqlıq olsun, vaxta baxıram, gözüm saatdadır ki, vaxtınızı çox almayayım. Mən amelə salixən, burasına qulaq asın və yavaş-yavaş yekunlaşdıraq bəhsimizi. Mən amelə salixən min zəkərin əv unsa. Buyurur ki, kişilərdən və qadınlardan kim yaxşı əməl görsə, və huva mümin və onun ürəyində iman olsa, lənuhiyyənəhu həyatən tayyibə. Yadınızda da bu ayəni demişdi. Biz onu pak həyatla dirildərik. Əllamə Təbətəbadi diqqət eləyin, düz tərcümə eləyin. Demir, biz onun həyatını paklaşdırarıq. Deyir, biz onu pak həyatla yenidən dirildərik. Ona görə mənası nədir? İki doğulmaq var bizim üçün. İki doğulmaq. Allah Quran rəsmən bizə elan edir. İki doğulmaq var. Ana bətnindən dünyaya gəlmək bir doğulmaqdır. O doğulmağa Quran həyat adı verməyə layiq bilmir. Deyir, bu hələ öllüyün biraz yüksək mərhələsidir. Hələ diri deyilsən sən. Sən gəlmisən, ikinci dəfə diriləsən, ikinci dəfə doğulasan, təsəvvür edin faciə nədir? Milyardlarla insan gəlir, doğulmur, ölür. Doğulmadan ölür. Mən burada oturanlara ki, neçə illərdir İmam Hüseyn məclisindədirlər, bir sual verim ki, Allah sizi dirildiyib həmin həyatla. Öz ürək üzdə cavab verin. Mən o dirilərdən hesab olunuram. Sizə qurban olun, bax, bu dünyada ki, indi biz yaşayırıq. Bu dünyada ki, biz yaşayırıq. Bizim aramızda yaşayan insanlardan ibarət iki paralel bir aləm də var. Necə izah edirəm? Mən onu görməyən adam ancaq eşidib danışıram deyə çətinlik çəkirəm. Amma inanın bu sözümə, bir dəfə mənə etimad eləyin. Bizim bu yaşadığımız dünyada bizimlə birgə yaşayan insanların bir başqa aləmi var. Onlar ora doğulub qədəm qoyublar. Orada yaşayırlar. Cisimləri bizim yanımızdadır, amma onlar başqa şəhərin sakinləridir, başqa aləmin sakinləridir. Özü də kim doğulub ora gəlir, tanıyırlar. Necə deyir, filan kəsin oğlu oldu. O aləmdə yaşayanlar da bir-birini uzaqdan tanıyır. Deyir, bu da gəldi, bu dünyaya doğuldu, o aləmə. Cismən buradadırlar,
Amma onlar fərqli aləmdə yaşayırlar. Biz hamımız gəlmişik bu dünyada, o aləmə qədəm qoyaq dünyada ikən, həyatımız dəyişsin, keyfiyyətdə həyat yaşayaq, sonra gedək o aləmin əslinə. Bu dünyada ikən, fəbud rəbbəkə hətta yətiyəkəl yəqin, kim mənim sözümə şək gelir bu ayəyə müraciət eləsin. Fəbud rəbbəkə hətta yətiyəkəl yəqin, o qədər ibadət elə ki, yəqinə satasan, yəqin həmin o yenidən dirilməkdir. Onlar o aləmdə yaşayırlar, amma cisimləri buradadır, amma onlar bir başqa aləmdədirlər. Quran bizi bu həyata dəvət edir. O həyatın öz qaydaları var. Onun da qorxusu var, o həyatda da qorxu var. Sizcə o həyatın qorxusu nədir? O həyatın qorxusu budur ki, birdən mən Allahın məhəbbətinin cavabını verə bilmərəm. Qorxuya bax, bizim qorxumuz nədir? Birdən pulum az olar, birdən kasıblayaram, birdən xəstələnərəm, birdən ölərəm. Onların dərdinə bax. O da qorxudur bu da, amma qorxuda zərrə stres yoxdur, qorxu da ləzzətlidir. Mən necə daha çox minnətdarlıq eləyim? Birdən bu məhəbbətin cavabını Allaha verə bilmərəm. Odur ki, azan gələndə rəngi qaçır xanım Fatimə Zəhranın, Həzrət Əl-Əl-Əl-Səlamın. O bizim düşündüyümüz stres deyil, o xoş bir hissdir ki, Allahın neymətlərinə cavab verməyə gedirəm. Mən necə cavab verəcəm? O məhəbbətin qarşılığını necə ödəyəcəm? Hüseyn və əshabı o vadidə yaşayırdılar. Hüseyn və əshabı tarixdə ilk dəfə o parlaq həyatı göstərdilər. Deyə bilərsən, Peyğəmbər göstərmədi, Peyğəmbər hamıdan üstün idi. Amma bütün dirləri bir yerə bu topladı. Peyğəmbərin yanında ölülər çox idi. Bir dəfə tarixdə olub, Həzrət Əlinin yanında da ölülər çox idi, İmam Həsənin yanında da, bütün imamların bir dəfə tarixdə olub ki, bütün dirləri bir diri imam, mənəvi cəhətdən dirilərin hamısını topladı bir yerə, bir möcüzə yaratdı, ətri dünyanı tutub indi. İndi burunlara onun qoxusu gəlir. Cəmaat deyir, həyat mehi əsir məhərrəmdə. Özləri də başa düşmür, nə baş verir. Məndən soruşsalar, bir Allahdan mənə nida gəlsəydi birdən ki, hansı mənzərəni görmək istəyirsən keçmişdən? Mən bunu fikirləşib sizə deyirəm. Hərə bir şey deyə bilər. Mən deyərdim ki, məni aparın İmam Hüseynin Aşura gecəsinə. Yəni, aparın o gecə ki, o bir gecə diriliyin nəhayətinə çatmışdılar. Dirili, həyat bulağı qaynayırdı. Gedim, oturum onun fəzasında müşahidə edeyim. Heç nə, mənim başqa nəyə ləyaqətim var ki? Gedim, müşahidə edeyim, baxım, o həvəs mənim dürəyimə düşsün ki, mən dirilim. Bilirsiniz, nə fəza yaratmışdılar Aşura gecəsi. Və birdən sizə desələr ki, indi də onlara qoşula bilərsən, inanarsınız, mən sizə deyirəm, o qapı açıqdır. Onlar indi də yaşayırlar. Var, əndə Rabbihim, Allahın yanındadılar, amma həmin həyatın parlağıdır və qapı da açıqdır bizim üçün. Hamı gedib o karvana qoşula bilir. Bax, Məhərrəm məclisləri bunun üçündür. Məhərrəm məclisləri bunun üçündür. Ki, biz o həyatın şövqü bizim ürəyimizə düşsün. Yoxsa başlığı qarışdırmışsan 5-10 dənə istəyə, deyirsən yaşayıram. Biraz özüvə gəl, bir gör, başqa nə istəyirsən axı sən. Valla ləzzətlə yaşayacaqsınız, qorxmayın. Mən də eşidib andı içirəm, elə adamlardan eşitmişəm ki, inanmışam. Mən yaşasaydım, deyirəm də bir cümlə deyib düşərdim, sizə də təsir eləyərdim. Özüm ki, yaşamamışam, eşitdiklərimi danışam. Amma valla, valla ləzzətli yaşayışdır, ləzzətli həyatdır. Allah da bizi işarə ilə ora dəvət eləyir. Allah göstər də mənə, yox, göstərsən, maraq olmayacaq. İstəyirsən, məndə bu ehtiyac var, Allah işarə eləyir, proses maraqlıdır. Gedəsən ona tərəf, kəşf eləyəsən, tapasan. Bu proses özü həyatdır, ləzzətdir. Yoxsa hər şeyi göstərsən, dur özün yerindən, ged ona tərəf. İlişib nəyə qalmışsan? Oturur bəzən danışırları, bəzi adamlar da var, bu şeylərin marağındadır. Bir sənin nə villası var, filan filan, hə nə villası var? Məsələn, 30 dənə otağı var. Dinən, nə edirəm 30 otağı? 30 otağı nə edirəm? Birində yatacam, birində oturacam, yemək edirəm. 30 otağı nə edirəm mən? Nədə ilişib qalmışsan? Nəyə görə buna ilişmişsən? Öz istəkləri bil, kəşf elə.
Amma bəziləri var, bu həvəslə danışanı pərt eləyir. Amma məqsədi pərt eləmək deyil, heç kəsi pərt eləmək olmaz. Amma belə alınır da, neynəsə. O danışır, deyir, filan, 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 villa, deyir, deyirsən ki, hə, nə olsun? Bu cavabından heç nə, puç oldu onun söhbət. Nə olsun? Amma demir, amma ki, onu ələ salmaq olsun. Hərdən olur, bəzən, bəzən birini ələ salır, deyir, hə, özüm fikirləşdim bunu, filan. Mən o məqsəd üçün demirəm. Doğrudan da söhbət eləyəndə bir dənə sual verəsən ki, hə, nə olsun? Bir salamat adam olsun da bu çevirədə bir dəfə bunlara sual versin. Sonra, amma dedim, ay, yaduzdadır, dedim, dünyanın nemətləri sizə haram deyilə, bunu elə fikirləşməyin. Siz o dünyanın nemətlərindən istifadə edin, amma ürəyin niyə gedir axı? Məsələ bundadır. Ürəyin niyə gedir? Nə özü öldürürsən bunun üçün? Axı bu mani olur sənə başqa istəkləri kəşf eləməyə. İstifadə elə keç bundan. Dinən, təşəkkür edirəm Allah. Bilirəm, amma mən bunun üçün xəlq eləməmsən. Amma bir aləm var ki, ora qədəm qoyanda demirsən, hə, nə olsun, sonra. Sonrası yoxdur ki, sonrası bir sözü nədir? Sonrası indikindən daha yaxşı. O nədir? O sən Allahda seyr elədiyin aləmdir. Allahın sonu var ki, deyəsən sonra. Sən seyr elədiyicə bir cilvəsini sənə göstərir. Sonra bir cilvəsin. Məst olursan, sonra təzdən, sonra təzdən. Bax, bu aləm üçün biz xəlq olunmuşuq. Əssalam, sözümü uzatmayayım. Bizi İmam Hüseyn həyata dəvət eləyir. Öz səhabəsi ilə həyata dəvət eləyir. İmam Hüseyn təkcə dəvət eləmir bizi. Yel əstirir o həyatdan bizə, bu məclislərdə. Oradan bir qapı açılır bizə tərəf. Biz özümüz bilmirik bizdən nə baş verir. Diri insanların, şəhidlərin məclisidir bu. Onlar bütövlüyündə tam gücü ilə yaşayıblar. O yaşayışın ləzzəti sirayət edir onların məclislərinə. Biz də burada bir qədər dirilirik. Bir qığılcım yaradır. Amma nə olur, bizim dastanımız budur. Məhərrəm gedir. Bu həyatı hiss elədik ki, bizə başa salır imam sən ki, bax, bax, bu da var. Müasir dünyamızda bu qədər maddiyyətə qərq olmuş dünyada, İmam Hüseyn Kərbəlası ilə o ali həyatdan meh əstirir hər il. Doğrudan adam ayılır, özündən asılı deyil. Ha, bu cəmaat. Ayılır, deyir, hə, kef varmış. Bu deyilmiş təkcə. Həyat bu deyilmiş. Amma bizim dərdimiz budur ki, sonra Məhərrəm gedir, yenə gedir oyuncaqlarımızın yanına. Növbəti il gəlir İmam Hüseyn əleyhissalam yenə də. Xahiş edirəm, özümə deyirəm, küfəllər kimi olmayaq ki, imam gəldi onlara həyat versin, onlar onu mühasirəyə alıb öldürdülər. Bizim halımız belə olmasın. Özləri çağırdılar, əl əcəl, əl əcəl, gəl, gəl, gəl. İmam zamanı da biz belə çağırırıq. Zuhur eləmirsə qorxuram ki, biz də onlardanıq ki, o gəlmir. Başqa bir izah tapa bilmirəm. Adam bir şey istəyə Allah verməyə. Bir dənə nümunəsi olub da tarixdə ki, istədilər, gəldi, özləri öldürdü. O ilə dərsdir, insanlığa dərsdir. O gəlir ildə bir dəfə bizə başa salır ki, bu həyatla kifayətdənmə. Bəsdir, eşələndin, bağışlayın bu sözümə görə. Biraz yuxarı bax, həyat var yuxarıda. Onu dadtırır bizə, dirildir bizi bu məclislərdə. 10 dəqiqə, 15 dəqiqə biz diriyik, bax, həyatla dirilirik. İmam Hüseyn bu möcüzəni eləyir. 15-20 dəqiqə biz diriyik. Başqa bir həyatla diriyik, sonra yenə İmam Hüseyn Məhərrəmi bitir, qalan qaldı o şəhərdə. Gedən yenə getdi. Biz gedənlərdənik özümə deyirəm. Mənim insanları heç vaxt anlamaq haqqım və hövsələm yoxdur. Bunu bir qardaşcasında dərdləşmək kimi məndən qəbul eləyin. Və bu diriliyi bəxş eləmək üçün İmam ən əziz adamlarını Kərbəlaya gətirdi. Və İmamın ən əsas silahlarından bir Əli Əsğər idi. Əli Əsğər İmam Hüseynin dirilik bəxş eləyən bir silahıdır ki, ən daş qəlbli insanlara təsir eləmək üçün İmam Hüseyn 6 aylıq uşaq ora gətirdi. İmam Hüseynin diriltmə vasitələrdir. Biri Əli Əkbərdir, biri Qasimdir, biri Əbəlfəzdir, biri Zeynəbdir. Hər hani bir cür istəyir dirilsin. Heç biri ilə həyat reaksiyası verə bilmir. İmam Hüseynin gözəlliyinə bax, nə böyüklüyünə. Asan məsələ deyil, bizdə söz var, çöldən tapmamışam. Çöldən tapmamışdı onları. Bilsən, nə güllər gətirmişdi, nə insanlar, nə nuran adamlar gətirmişdi. İmam Hüseyni daha çox sevək, bunu mənim üçün eləmişsən, ağa, mən dirilim və mən nə namərd adam olaram, əgər bundan sonra da
dirilməsən. Əbəlfəzun məni oyatmaq üçün, diriltmək üçün şəhid oldu Əli Əkbərin. Hamısı, mən yenə dirilmədim, mənim adım nədir bəs onda, mən kiməm bəs? Onların içində Əli Əsxər ən axırıncı silahlarından biridir ki, bu hamıya təsir göstərər. Bunun üçün dərin təhlil lazım deyil. Bunun məzlumiyyəti göz qabağındadır. İmam Hüseyn hamısını gətirdi, tökdü bir dənə səhraya, dedi ki, bu mənə qiyamətə can lazım olacaq. Bunlardan hərəsindən bir həyat mehi əsəcək insanlara. Bunlar həyatı insanlara bəxş eləmək üçün idi. İsa nəfəsi var İmam Hüseynin. Qəlbi ölmüşləri dirildir. Və bu adamlar vasitəsilə. Məhərrəmin 7-ci günü suyu bağladılar. Və səhabələr gedib su mühasirəni yarıb su gətirə bilirdilər. Amma Aşura gecəsindən, günündən artıq su gətirmə imkanından da məhrum oldular. Əvvəla deyim, 3 dəfə dirilmək istəyənlər bunu eləyə bilərlər. Öz ürəklərində, uzadan demək lazım deyil. Bizə öyrədiblər, deyiblər, nə hacət öz istəyiniz olanda 3 dəfə deyim, bir dəmil məzlum, bir dəmil məzlum, bir dəmil məzlum. İlahi sən and verirəm məzlumun qanına. 3 dəfə and verin, hacət özü verəcəklər. Dirilmək istəyənlər o məzlumun qanına and versinlər. Dedilər, o məzlum kimdir? Dedi, Əli Əsxər. 3 dəfə Əli Əsxərin qanına and verin, Allah verər. Suzduqdan hamı yanır, amma uşağı necə qan eləyəsən? Südəmər körpəni. Böyüyə nəsə deyərsən, körpə, dil açmayan körpə. Suzduqdan yanır ananın qucağının üstündə. Ananın qucağında. O alır biraz sakitləşdirsin, sakitləşmir. Ötürür öbürünə, öbürünə. Qadınlar Əli Əsxəri sakitləşdirməklə məşğuldurlar. Uşaq ağlayır, su istəyir. Ağlamaq səsi nə zaman ucalır? İmam Hüseyn meydanda tək qalır, deyir, Həlmin Nasirin Yansuruni, bir nəfər yoxdurmu mənə kömək eləsin? Deyir, qadınların səsi, ağlamaq səsi xeymədən ucalır və Əli Əsxərin səsi qarışır onların səsinə. İmam Hüseyn meydanda tək qalıb, görür ki, balasının ağlamaq səsi gəlir. Qayıdır çadırlara, deyir, bacı niyə ağlayır o? Mənim balamın ağlamağının, birdən uca ağlamağının səbəbi nədir? Bəziləri rəmzi məna deyirlər. Rəmzi mənada, məcazi mənada. Ya bəlkə elə həqiqətdir, mən bilmirəm. Məna aləmində bunu həqiqət kimi qəbul eləyək. Ki deyir, o ki sən dedin, bir nəfər yoxdur mu mənə kömək eləyə? Əli Əsxər ağladı ki, mən varam hələ. Mən sənin əsgərin, mən sənin 6 aylıq əsgərin. Heç kəsin yoxdur ata. Qərib qalmışsan, tək qalmışsan, narahat olma, mən varam hələ. Bilir axılır, lazım olacaq, bəşəriyyətə Əli Əsxərin qanı lazım olacaq. Necə hər şeyi hesablayıb İmam Hüseyn, dəqiqliyinə qədər. Bacısına deyir ki, ver o uşağı mənə. Götürür qucağına, gəlir deyanır düşmən qoşununun müqabilində, əma tərəvnə, keyfə yətəlləzzə ətəşə. Görmüşsünüzmü necə susuzluqdan çırpınır, bəşəriyyətə müraciət eləyir. Gör kimlə üz-üzə dayanmışam, gör kimləri gətirmişəm. Yaxşı, mən düşmənəm. Görmüşsünüzmü 6 aylıq uşaq susuzluqdan çırpınır, deyir Ömər Səd baxır Hərməliyə. Hərməliyə deyir, görmürsən boğazının bəyazlığını, deyir atasını vurum ya balasını, yenə deyir, görmürsən boğazının bəyazlığını. Deyir, əyilir, oturur, oxu çəkir, ox gəlir, sancılır atasının qucağında uşağın boğazına. Yazırlar ki, başı düşür İmam Hüseynin qoluna. İmam Hüseynin qoluna düşüb, mən danışım, siz baxın ağanın vəziyyətinə. Qalıb meydanda, Allaha deyir, ilahi, sən görürsən deyə dözürəm. Mənim üçün bu müsibəti asan eləyən budur ki, sən görürsən, sənin gözün qarşısındadır. Ondan sonra hədis tarixdə var ki, qanı götürür göyə səpir. Yeganə qandır ki, yerə bir damcı qayıtmır. Yəni Allahın cavabıdır ki, qurbanın qəbul oldu. Əli Əsxər vasitəsilə milyonlarla bizim kimi günahkarı dirildəcək Allah. Bu hesablanmış bir işdir.
Muxtar qisas aldı da İmam Hüseynin qisasını. O qatillərdən birini çağırdı huzuruna. Dedi ki, ay daş ürəkli namərd, Kərbəla hadisəsində iştirak eləmsən. Sənin bu daş ürəkliyinlə heç bir məqam oldumu ki, ürəyin yansın İmam Hüseynə? Heç ürəyin yanmadı. Dedi, nəyə görə? Bir yerdə yandı ürəyim. Dedi, harada? Dedi, o zaman idi ki, 6 aylıq uşağı qucağındaydı. Nə çadıra gedə bilirdi, nə xeymiyə, nə meydana, nə qətlicəha. Təsəvvür eləyin İmam Hüseyni, bir addım qabağa atır, dayanır, gedir bir addım dala. Deyir, onda ürəyim yandı Hüseynə. Onda çox yandırdı məni. Deyir, əbaya büşdü uşağı ki, anası belə görməsin. Yavaş-yavaş gəldi çadırlara tərəf. Həmişə olduğu kimi, dünən dedim, qəm qəhrəmanı Zeynəb gəldi qabağa. Hüseyn saralan rəngi və bacın qurban. Bu uşağın günahı nə idi? Deyir, dedi ki, bacı, götür bu uşağı, apar anası rubaba ver. Deyir, gedir Zeynəb qabağda, İmam Hüseyn arxasında dayanıb başını salıb aşağı. Xanım rubab xeymədən çıxdı, gördü 6 aylıq uşağı oxlanıb bibisinin qucağında. Amma Əli Əsxərə baxmadı. Baxdı, gördü ki, arxada o qərib adamsız Hüseyn başını salıb aşağı. Uşağın qucağına götürmədi, gəldi dolandı İmam Hüseynin başına. At, ağacan, xəcalətdən başı aşağı salınsan, məni utandırmaq istəyirsən, mən Zəhraya nə cavab verim qiyamətdə? Mənim balam da, canım da, nəyim varsa sənə fəda olsun. Rubab çox vəfalı xanım idi, tarixdə adı qeyd olunub. Çox vəfalı idi. İmam Hüseyndən sonra sərin su içmədi heç vaxt, kölgədə oturmazdı. Deyərdi, mənim Hüseynim gün qabağında can verdi. Biz laylay deyirik onun dilindən, bəli, ananın dilindən oxşama demək lazımdır, amma ədəbindən xanım Zeynəbin yanında Əsxərin adını dilinə gətirməzdi. Çox tez qocaldı, saçları ağardı. Ərəblərin bir adəti var, deyirlər ki, birini qəmdən, əzadan çıxartmaq istəyəndə ona kəniz bağışlayarlar. Yazıb bir şair yazıb, deyir, Mədinəlilər, xanımlar dedilər, gedək xanım Zeynəbə kəniz hədiyə eləyək, qəmdən çıxardaq onu. Deyib gəlib daxil olanda gördülər, bir ağ saçlı bir xanım oturub xanım Zeynəbin evində bir küncdə. Gəlib Həzrəti Zeynəbə dedilər ki, gəlmişdik sənə kəniz bağışlayaq, deyəsən təzə kəniz almışsan, kənizü dəyişmişsən. Bunu şair gözəl yazıb, deyir Zeynəb baxdı onlara, dedi bir iştibahuz ilə qəlbimi kebab elədiz, evin əzizi odur, siz kəniz hesab elədiz. Ələ lənətullah ələl qovmiz zalimin, lə havlə və lə quvvətə illə billah ələ. Oh, sudan ayrı düşen bir mahiye neyler, neyler, neyler. Görüç ver oh, sudan ayrı düşen bir mahiye neyler, neyler, neyler. Deyə divar o məccindəyə qanadsız yahiyə neyler, neyler, neyler. Əbəl fəzli yıxayan bir oyuq görünşec mahiyə neylər? Bir də deyim bunu. Əbəl fəzli yıxayan bir oyuq görünşec mahiyə neylər, neylər, neylər. Ey sərin su içən avayı
gəmə ver qulağım. Ey sərin su içən avayə gəmə ver qulağın. Bu suyun dərdi qurudu bəşəriyyət bulağın. İçmə, içim yada bir zal Əli Əzğər dodağın. Elə yanmışdı susuzdan o ləbi qunçəvəşin. Kim öpürdü dodağından çoxalırdı yətəşin, yətəşin. Ay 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 Əzğərim ey mənimiz dəyli balam, lay lay gəmli balam, lay lay gəmli balam. Bu gecədən xanım rubab belə laylay çalır. Hacı da dedi, sabahdan suyun yolları bağlanır. Xanım rubab elə narahatdı, elə narahatdı. Allah bal, uşağı başa salmaq olmaz ki, hə? Əzğərim, ey mənimiz dəyli balam, lay lay gəmli balam, lay lay gəmli balam. Hazıram öz canıma dərdin alam, lay lay gəmli balam, lay lay gəmli balam. Ya İmam-ı Zəman ağa özün nəzər elə, Əli Əsğər rozəsi oxuyuram, özümün də taqətim yoxdur rozələri oxumağa. İmam-ı Zəman ağa özün bilirsən, Əli Əsğər Babəl həvaicdi, çox kəramət görünübdi balaca əllərdə, çox kəramət görünübdi balaca əllərdə. Üləmə hacət alar daim Əli Əzğərdən. Balam lay lay, gülüm lay lay, balam lay lay, gülüm lay lay, balam lay lay, gülüm, balam lay lay, gülüm lay lay. Rozəni əvvəldən qoy oxuyum sizə. İmam Hüseyn ağa bu balanı gətirdi meydana, Əbasın salıb sininə. Gəldi meydana, gördülər əbasının altında bir şey tutub. Qoşun elə bildi Qurandır, Hüseyn gətirib meydana. Amma kənara çəkəndə ağa Əli, gördülər bir südəmər baladır, gördülər bir 6 aylıq baladır. Ağa buyurdu ya Şiət Əbasıfyan, Əmə tərəvnəhu keyfə yətəlazza ətəşan. Görmürsünüz balam necə susuzluqdan yanır. Yətəlazza ətəşan. O balığı görmürsünüz sudan çıxar düşər quruya, ağzını açıb yumar. Əli Əsğər o halda idi, ağzını açıb yumurdu.
Dedi zalimlər görmürsüz balam necə yanır. Fəz qoş ərbət əmin əlmə, bizə rəsul balamı ehsan eləyin. Mən iki günahkar bilirsiniz, axı bu balaca balanın günahı nədir? Amma bilmirəm neylədilər. Hacı Şahin qardaşım buyurdu, Ömər Səd gördü qoşun istəyir İmam Hüseynə tərəf üz tuta. Hətta etiraz elədilər, dedilər ki, biz bura uşaqla savaşmağa gəlməmişik ki. Ömər Səd baxdı, dedi, aynəl hərmələ, hani hərmələ? Qoşunun müşkül açanı hanı? Hərmələ gəldi qabağa, belə baxdı, dedi, atanı vurum ya balanı vurum. Əmil valid, əmil valəd, atanı vurum ya balanı vurum. Ayətullah məzahiri buyurur. Ömər Səd dedi, görmürsən Əli Əsğərin boğazı necə işıldı. Ah, oxu qoydu cəmalı, havada zəzlədi ox. Əzğəri dayan gəldim, mənim ki müntəzirimsən, göz aç oyan gəldim. Aman, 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 aman. Oxladılar balanı İmam Hüseynin əlləri üstündə. Gördü, ağa gördü, göydən nida gəldi. Hüseyn, seyli sereş ya Hüseyn. Yavaş-yavaş oxuyuram, kəlmə-kəlmə oxuyuram ki, çatdıram sizə. Seyli sereş ya Hüseyn. Qanlı cəmalə bağlama, təlli enincə xeymiyə, səbr eləsinə dağlama. Hər mələni sevindirib düşmən için dağlama. Hüseyn balanı yapar xeymələrə, Hüseyn, sənin cənnətdə balavan süd verən var. İmam-ı Sadiq ağadan soruşdular, ağa, o süd verən kimdir? Ağa buyurdu, nənəmiz Fatimə-i Zəradi, Zəradi. Axı görmüşük, qonşuda, əqrabada bir tifil məsum. Əgər dünyadan getsə, qoymazlar əzizlərinin əlləri üstündə, gətirələr qəbristanə, qoymazlar. Ya qohumları alar qucağına, ya qonşuları alar qucağına, ya da möminlər alar qucağına, gətirərlər qəbristanlığa. Amma Kərbəlada bir dənə müsəlman olmadı, Hüseynin balasın əllər üzdündən ağzını. Ağa belə avara qaldı. Axı adamın cədin günü olanda nə eləyər, qardaşını zəzləyər. Elə bir yol zəzlədi Abbas, kitab-ı rəhmi dəftərin sipahı küfə cırdılar. Sənə vuran oxun tayın bu şiir qara vurdular, ay qarda.
səsimi qoş mənim səsimə qardaşlarım bu gecə elə bir gecədir hacət almalı gecədir ah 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 bilmirəm görmüsüz ya yox yəqin ki görmüsüz əgər bir ovçuyum ovun başın üstə atsa yerə o quş çobalıyar yerdə qanad çalar deyirlər Əli Əzğərdə o halda idi imamın əlləri üzdüldə belə qanad çalırdı ya İmam baxdı balasına, Əli Əzğərlə bir göz gözə baxdılar. İmam Hüseyn imamdı, dilsizin də dilim bilər, dilsizin də dilim bilər. Gördü elə bil balası Əzğərin özünə sözü var, Əli Əzğərin sözü nə olar? Ah, yəqin ki, dili olsaydı belə deyərdi ata. Oxu sən yarə boğazdan, elədim burada kənar. Sənə ox dəysə ata, kim ürəyindən çıxadı? Məzlum ata. Göməksiz ata, göməksiz ata, ya, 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 ya. Hər il bu rozəni deyərəm, ağa gətirdi xeymələrə. Xanım Zeynəb çıxdı qabağa, gördü Əli Əzğər ki, gedəndə ağ köynək geyindirmişdilər Əli Əzğərə. Gördü Əli Əzğərin köynəyi olub qıpqırmızı qan. Dedi Əli, Əli bibin ölsün Əli, gedəndə yolda səni kim görüb didindirdi, libasını dəyişib qırmızı geyindirdi, Əli Əli libası qırmızını kim rəva bilibdi bala çıxardı onu qara geyə kibərin ölübdü bala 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 yazlı zana bala yazlı zana xanım Rüqəyyə çıxdı qabağa quzu qurbanını dəfn elədi dincəldi Hüseyn quzu qurbanını dəfn elədi gəldi xeymələr dalında bir yer qazdı dəfn eləmədi ha gizlətdi dincəldi Hüseyn Əli qoynunda özü xeymiyə tək gəldi Hüseyn hamıdan qabaq kim gəlsə yaxına, sizə kim gələr? Rüqəyyə. Dedi qurbanın oğlum. Ey şəhi pakizə nəfəs. Ata, Əli qoynunda gəlirsən, Əli Əzğər hanı bəs. Ata, qardaşımı aparmışdın su alsın. Balam, qardaşım üçün su istəməyə gedmişdin, ata. Dedi qurbanın oğlum. Ey şəhi pakizə nəfəs. Əli qoynunda gəlirsən, Əli Əzğər hanı bəs. Ata, intizarəm yoluna, eyləmişəm eşq-u həvəs. Ata, güllərin getmiş idi. Ata, güllərin getmiş idi. Qunçəvi kim dərdi, ata? Səni məyus eləyib xeymiyə göndərdi, ata. Güllərin getmiş idi. Qunçəvi kim dərdi, ata? Səni məyus eləyib xeymiyə göndərdi, ata. Olməsən, daya tapıb verdin o dilsiz balanı. Ata, daya tapdın qardaşıma. Olməsən, daya tapıb verdin o dilsiz balanı. Ata, ged gətir, xeymədə çox vardı qucağı alanı. Ata, mən Rüqəyyə bazısı xırdaca laylay çalanı.
da mən Rüqəyyə bacısı xırdaca laylə çalanı. Ata get qardaşımı gəti. Verirəm söz sənə. Qardaşımı mən saxlayaram. Gülmərəm gülməsə. Gər ağlasa da ağlayaram. Ata gülsə də gülərəm, ağlasa da ağlayaram. Qoy bir də deyim də, görürəm analarımın orada səsi gəlir. O balaca bala olan, balaca balası olan analar bu rozəni gözəl bilər, qədrin gözəl bilər. Eybə, görürəm ki, qardaşlarım yorulublar, halları yoxdur, qoy elə onları oxuyayım, analarımı oxuyuram. Bu gecəli analarıma, bacılarımı oxuyuram. Öpdü boğazündən səni Üç şöbən peykan əsğəri Üç şöbən peykan əsğəri İmam Baxır Əli Əsğəri oxlanıb əlləri üstündə Yasinəmüzdə səsləyin Can əsğərim, can əsğərim Can əzğərim, can əzğərim Silləm özüm Göz yaşuvi Lay lay tərlanım lay lay Yasinəmə Qoy başuvi Əmli ceyranım lay lay Qurbanlarım başsız yatıb Bir dəzdi xali bəndiyəm Bir dəzdi xali bəndiyəm Məndən alan yoxdur səni Avarə bu gülşəndiyəm Avarə bu gülşəndiyəm Meydanda düşmən əl çalır Əxyamidən şərməndiyəm Qardaşım ol Seydi əgər Gəlmişdi çoxdan əzğərim Yazinəmüz dəzəzləyim Can əzğərim, can əzğərim Analarım buna baxın Səndən gözəl gül görmədim Axtardım hər bir gülşəni Axtardım hər bir gülşəni Səndə ələmdarim kimi Meydanda tək qoydum məni Lay lay deyim Yad qəbridə Allaha tapşırdım səni Səbrizdə Allahdan mənə Ey qanə qəl Tan əzğərim Yasinəmüz Dəz əzləyim Can əzğərim Can əzğərim Öbdi boğa Zünnən sənün Üç şöbə pey Çan əsrərim Mənim ey teşnə qurbanım Balam lay lay gülüm lay lay Mənim ey teşnə qurbanım Balam lay lay gülüm lay Başım tacı adım sanım
balam lay lay, gülüm lay lay, başım tacım, adım sanım, balam lay lay, gülüm lay lay, mənim itiş nə qurbanım, balam lay lay, gülüm lay lay, mənə bax, mənim itiş nə qurbanım, balam lay lay, gülüm lay lay, başım tacım, adım sanım, başım tacım, adım sanım, balam lay lay, gülüm lay lay, balam lay lay, gülüm lay lay, mənim itiş nə qurbanım, cavab, mənim itiş nə qurbanım, balam lay lay, gülüm lay lay, balam lay lay, mənim itiş nə qurbanım, mənim itiş nə qurbanım, mənim itiş balam lay lay, balam lay lay, gülüm lay lay, balam lay, başım tacı, adım sanım, başım tacı, adım sanım, balam lay lay, gülüm lay lay, balam lay gülüm, mənim itiş nə qurbanım, mənim itiş nə qur, bir də mənim balam lay lay, gülüm lay lay, balam lay lay, gülüm lay lay, balam lay lay, bu cavab zəifdir, bir də mənim itiş nə qur, bir də mənim eynə, mənim itiş nə qurnum, balam lay lay, gülüm lay lay, balam, başım tacı, adım sanım, başım tacı, adım, bir də başım, adım, balam lay, balam lay lay, sudan çıxsa qızıl mahi, sudan çıxsa qızıl mahi, görən halın çəkər ahi, çalıqlar gəh düşər cahi, suva bəlkə tapar rahi, açar ağzın yumar tez-tez, hər ayə səslər Allahi, deyər qoyma çıxacanım, deyər qoyma çıxacanım, balam lay lay, gülüm lay lay, balam lay lay, mənim itiş nə qurbanım, mənim itiş bir də ucadan, mənim balam lay lay, balam lay lay, gülüm lay lay, balam olmadı, bir də ucadan, mənim itiş nə qur, bir də mənim gülüm lay lay, balam lay lay, başım tacı, başım, adım sanım, adım sanım, başım tacı, adım sanım, balam lay lay, gülüm lay lay, balam
verer can toprağ üstündə, verer can toprağ üstündə, necə bismil kəbutərlər qənadi olmasa bağlı, qənadi olmasa bağlı, çıxanda can vurar şəhbər, sənin qol bağlı olmağın, sənin qol bağlı olmağın məni çox şərmisar eylər, yanar qəlbi pərişanım, balam laylay gülüm laylay, mənim itiş nə qurbanım de məni. Bir də mənim itiş, mənim itiş, balam lay lay, lay lay balam. Başım tacı, adım sanım, başım tacı, adım əhsən başım. Lay lay bala, o köhnə onçular oğlum bilər bu rəsmi dünyada, o köhnə onçular oğlum bilər bu rəsmi dünyada, yalar öz qanini ahu, yalar edər nifrin zəyyadə, yalaydun qanüvi səndə, yalaydun qanüvi səndə, gələydi dəst həqdadə, çatıydı dərdə dərmanım, çatıydı dərdə dərmanım, balam lay lay gülüm lay lay, balam lay lay. Mənim eytiş nə qurbanım, mənim eytiş nə qurbanım, hay hay mənim eytiş, balam lay lay balam, lay lay balam. Başım tacı, adım sanım, başım tacı, adım sanım, başım. Başım tacı, adım sanım, balam lay lay, gülüm lay lay. Mənim eytiş nə qurbanım, balam lay lay, gülüm lay lay, başım tacı, adım sanım, balam lay lay, gülüm lay lay, sudan çıxsa qızıl mahi, sudan çıxsa qızıl mahi, görən halın çəkər ahi, çalıqlar gəh düşər cahi, sua bəlkə tapar rahi, açar ağzın yumar tez-tez, hər ayə səzlər Allahi, deyər qoyma çıxa canım, deyər qoyma çıxa canım, balam lay lay gülüm lay lay, balam lay lay. Mənim eytişinə qurbanım, mənim lay lay, lay lay balam. Başım tacı, adım sanım, başım, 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 başım
la ilahe balam. Ey gon çeyeni loferim laylay, ey gon çeyeni loferim laylay, etşan eliyi ezgarim laylay, ey gon çeyeni loferim laylay, ey gon çeyeni loferim laylay, etşan eliyi ezgarim laylay, etşan eliyi ezgarim laylay, laylay laylay. Lay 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 gülüm lay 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 gülüm lay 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 gülüm lay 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 gülüm lay bir de lay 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 gülüm lay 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 gülüm lay yokum acel oğul yokum acel her dem oğul koy bir çalım lay lay koy bir çalım lay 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 gülüm lay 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 bir de lay lay gülüm lay gülüm lay ey gonçeyeni loferim lay lay ey gonçeyeni loferim lay lay etcan eliyi ezgarim lay lay etcan eliyi ezgarim lay lay illet nedir gözden meni addun illet nedir gözden meni addun göz yaşımı el qanə sən qadduyun qanə boyandun nazilə yadduyun qanə boyandun nazilə yadduyun sındı mənim balo pərim lay lay sındı mənim balo pərim lay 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 gülüm lay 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 gülüm lay hamı deyir lay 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 gülüm lay bir de qəlbim fəra gündə olub yavrən qəlbim fəra gündə olub yavrən neylim tapılmır dərdimə çarən oldum daxi bəxti günü qarən oldum daxi bəxti günü qarən qaldı ürəkdə əllərim lay lay qaldı ürəkdə əllərim lay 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 gülüm lay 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 gülüm hamı deyir lay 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 gülüm lay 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 yoxuma gəl ey oğul yoxuma
gəl yox ol, qoy bir çalım lay lay, qoy bir çalım lay lay, lay lay, lay lay, hami lay lay, lay lay, lay lay, balam lay lay, lay lay, yanam gəmündə eylərəm əfğan, yanam gəmündə eylərəm əfğan, şəhsində zin, şəhsinə zində tecnə verdim zayan, yanam gəmündə eylərəm əfğan, yanam gəmündə eylərəm əfğan, şəhsinə zində tecnə verdim zayan, ağlar gözüm qundağ və qurbayan, ağlar gözüm qundağ və qurbayan, gəl harda zanta cəsərim lay lay, gəl harda zanta cəsərim lay lay, lay lay, lay lay, lay lay, lay lay, lay lay, gülüm lay lay, lay lay, gülüm lay, bəh bəh, bir də lay lay, lay lay, lay lay, lay lay, gülüm lay lay, gülüm, ay qalmıb daxı bir gül bu dağımda, qalmıb daxı bir gül bu dağımda, nalə səzin qalmış qulağımda, boşdur yerin oğlum qucağımda, boşdur yerin oğlum qucağımda, qan ağlayır bu gözlərim lay lay, qan ağlayır bu gözlərim lay lay, qumda salim bilib lay lay sənə canlayam, hey söylərəm xoş mənzərim lay lay, hey söylərəm xoş mənzərim lay lay, lay lay, lay bir də lay lay, çalır lay lay, ay bala lay lay, lay ay lay lay, gülüm lay lay, gülüm lay lay, yuxuma gəl yadam ol, yuxuma gəl yox ol, yuxuma gəl yox ol, qoy bir çalım lay lay, qoy bir çalım lay lay, çox yar əzib bir kəz anan ağlayar, yox car əzib bir kəz anan ağlayar, əşkin üzə sübha məsab ağlayar, əşkin üzə sübha məzab ağlar, diz güllərim bu qəlbimi dağlar, diz güllərim bu qəlbimi dağlar, adi dilimdə əzbərim lay lay, adi dilimdə əzbərim lay lay, lay lay, lay, lay.
lay lam ay lay lam ay lay lay balam lay lam ay lay lay gülüm bir de lay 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 lam ay lay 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 gülüm lay lam ay lay lay ay gon seye Bir də denən ucadan lay Ey eşkimin sultanı Hüseyin Ey dərdimin dərmanı Hüseyin Peyğəmbərün reyhanı Hüseyin Aşıqlərün cananı Hüseyin İmanı Hüseyin Ey eşkimin sultanı Hüseyin Ey dərdimin dərmanı Hüseyin Peyğəmbərün reyhanı Hüseyin Aşıqlərün cananı Hüseyin İmanı Hüseyin Ey eşkimin sultanı Hüseyin Ey dərdimin dərmanı Hüseyin Peyğəmbərün reyhanı Hüseyin Aşıqlərün cananı Hüseyin İmanı Hüseyin Vay bu əzar əzmini sağlaram Vay başıma qarvi bağlaram Vay yaralısın və ağlaram Mən ağlaram Ay Kərbəla, Kərbəla, Kərbəla Deyirsən ay Kərbəla, Kərbəla Ay Kərbəla, Kərbəla Kər Olmadı, olmadı bir də ay Kərbəla Kərbəla, eşitmirəm, ay, Kərbəla, Kərbəla, ay, Kərbəla, ey eşqimin sultanı Hüseyin, ey dərdimin dərmanı Hüseyin, Peyğəmbərün reyhanı Hüseyin, Aşıqlərin cananı Hüseyin, imanı Hüseyin Bir də deyək Ey eşqimin sultanı Hay hay Ey dərdimin dərmanı Ey peyğəmbərin reyhanı Aşıqlərin cananı Hüseyin, imanı Hüseyin Vay, bu əzar əsmini saxlaram Vay, başıma qarvi bağlaram Ay, yaralısın və ağlaram Mən ağlaram Ay,
Bizimkiləri eşitmirəm, bilmirəm. Ya mən içərdəyəm, onları eşitmirəm, ya Bəla Kərbəlay. Bəlkə gəldim bir dəqiqəlik ora. Vay Kərbəla Kərbəla Kərbəla. Hay hay vay. Çöldəkilərə qurban olun. Neçə gündür içəri oxuyuram, indi də gəlin biraz sizə oxuyum da qardaşlar. Ay Kərbəla Kərbəla Kərbəla. Bəh bəh, nə gözəllikdir ay maşallah. Ey eşqimin sultanı, bəh bəh, ey dərdimin dərmanı, ey peyğəmbərün reyhanı Hüseyin, ey aşiqlər Duhani Hüseyin imanı Seyir. Ne güzel deyirsən kardeşim. Ay kurban olum sənə. Bəh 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 bəh. Ay Kərbəla. Peykəri qanə boyanan, ey peykəri qanə boyanan, aşiqlərin qurbandı sənə, aşiqlərin əşi ağacan, zəhra deyib dərmandı sənə, mərhəmdi sənə. Ey peykəri qanə boyanan, aşiqlərin qurbandı sənə, aşiqlərin əşi ağacan, zəhra deyib dərmandı sənə, mərhəmdi sənə. Ay Kərbəla, bəh bəh, la ay Kərbəla. Ay əllər üzə qurban olum, səs üzə qurban olum. Ay Kərbəla, Kərbəla. Bir də onlar deyək, səsimizi göndərək Kərbəlaya. La Kərbəla. Kərbəla. Əlləri qaldırırsa sər neyzələr üstündə yanan, şəmillərin pərvanəsiyəm, qolsuz o nəhrin üstə yatan, Əbbasüğün divanəsiyəm, pərvanəsiyəm. Sər neyzələr üstündə yanan, aşiqlərin cəmvanəsiyəm, qolsuz o nəhrin üstə yatayan, Əbbasüğün divanəsiyəm, pərvanəsiyəm. Vay Kərbəla, Kərbəla. Hay hay ay Kərbəla, Kərbəla, Kərbəla. Mən içərdən çölə çıxdım ki qardaşlarımın səsini daha da gözəl eşidəm. Amma səs niyə zəifdir bilmirəm. Ay düşmənin bağrını çatlazdır da. Ay Kərbəla, Kərbəla, Kərbəla. Kərbəla, ay Kərbəla, ey peykəri qanə boyanan, aşiqlərin qurbandı sənə, aşiqlərin əşqi ağacan, zəhra deyib dərmandı sənə, mərhəmdi sənə. Ey peykəri qanə boyanan, aşiqlərin
aşıkların qurban desənə, aşıkların əşki ağacan, zəhra deyib dərman desənə, mələm desənə. Kərbəla, Kərbəla, Kərbəla. Bəla, Kərbəla. Bir də uzadan denən başıma dönüm. Ay. Kərbəla, Kərbəla, ay Kərbəla, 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 ay Kərbəla, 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 ay Kərbəla, Kərbəla, ay Kərbəla, Kərbəla, ay Kərbəla, Kərbəla, ay, ay Kərbəla, ay Bəla, vay vay Hüseyn, vay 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 Hüseyn, vay vay vay. Hüseyn vay vay vay, Hüseyn vay vay. Mah şəb tarım, gülşən o baharım ya Mola. شب تارم گلشن و بهارم یا مولا. کارداشترم خواهشلی بناخیم. شنیم و گارم گنوزلی نیجارم آرام و گرارم ya Mola. Bax izayə, sal başıma sayə, bu şor şeydayə, bir Kərbəla ver. Sözümü yarıda qoydunuz, başda dönüm. Allahum merzuqna Kərbəla, bəla Kərbəla. Allah merzuqna. Keçən il 2-3 dəfə bunu oxuduq. Allah qismət elədi, getdi Kərbəlaya. Bunu da onların tərəfindən oxuyaq. Onlar ki, gedə bilmədi. Allah qismət eləsin, onlar da getsin. Dar onə darım, mahi şəbə tarım, gülşən o bəharım, ya Mola. Şənim vüqarım, günüzlü nicarım, aram o qərarım, ya Mola. Bax izayə, sal başıma sayə, bu ruhi şeydayə, bir Kərbəla ver. Kərbəla, Kərbəla, Kərbəla. Allahum merzuqna, Allahum merzuqna. Kərbəla, Kərbəla,
زغنا ای شمس رخشان ای شاه مظلومان جانم سنا قربان یا مولا. Bunu eşitməmişsiniz bu beyti. Ey şəms rəxşan, ey şah-ı məzlumun, canım sənə qurban, ya mola. Ey sultanım, andola zəhraya, şeş cuşə qəbrində inan gözüm var. Kərbəlaya bir gün gələ bilsəm, qolsuz ələmdarə çoxlu sözüm var. Kərbəla, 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 Allahümmə rzuqna Kərbəla. Deyirsən ürəyim istəyəni Kərbəla, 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 Allahümmə rzuqna Kərbəla, Kərbəla, Allahümmə zoguna. Neçə illərdir sizə oxuyuram. Həmişə mesaj yazırsınız mənə və ya zəng eləyirsiniz, deyirsiniz Seyyid filan şeyi oxu, deyirəm baş üstə, amma ürəyim istəyir indi bu dəqiqə baş tacım, böyük qardaşımın gözümün nuru Hacı Şahinin istədiyi bir şey oxuyam sizə. Dünənləri də oxudum, Hacı Xacının xoşuna gəldi, dedi Seyyid bir də oxu. Ərbədərəm ay qardaş, gəzər bu nisgilin dillərdə. Dərbədərəm ay qardaş, gəzər bu nizgilin dillərdə. Qalıbdı köynəyin əllərdə, rüqəyən ağlıyır çöllərdə. Dərbədərəm ay qardaş, həmişə yara bağlar Zeynəb. Sən neyliyim, yara bağlamaq mənim bəxtimə yazılıb ay qardaş. Dərbədərəm ay qardaş, həmişə yara bağlar Zeynəb. Sənə ölünzən ağlar Zeynəb, qəmində zinə dağlar Zeynəb. Yaralı ağam eyvay, yaralı vay yaralı ağa, bir de yaralı ağam eyvay. Allah şahidi, o qədər ağlamışam buna. Vay yaralı meyvay. Dərbədərəm ay qardaş, mənə bu bir müsibət bəsdi. Zeynəb, hansı müsibət sənə bəsdi? Dərbədərəm ay qardaş, mənə bu bir müsibət bəsdi. Çıxanda sinövəşim rəzdi, susuz başı vidaldan gəzdi. Fatimənin reyhani olubdu peykərin orogi. Nə baş qalıb nə də bar, sən nə başı var ay qarda. Aman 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 aman.
Dərbədər Fatimənin reyhani olubdur peykərin orağı, nə baş qalıb nə də barmağı, görüm sineydi attırnağı. Bunları deyir, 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 sonra nə deyir? Yaralı ağam eyvay, eyvay yaralı ağam, eyvay yaralı. Oh Zeynep, yaralı ağam, eyvay yaralı. Allahümme inna nes'aluke ve ned'uke bismikel azimil a'zam el a'zil ecellil ekrem ve bil Hüseyni ya Allah. Ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi, bu əzadarlığı bizdən qəbul elə. Bu məhərrəmi bizə axırıncı məhərrəm qərar vermə. Bu ayın feyzindən, aşura feyzindən bizi bir nəsib eləmə. İltiması dua eləyənlərin hacətlərin rəva elə. Bu məclisdə iştirak eləyənlərin qəlblərində nə dərdləri var, nə hacətləri var, Əli Əsqar Əli ilə həll elə. İzzətun xatirinə izzətimizi əlimizdən alma. Ölənlərimizə rəhmət, qalanlarımızı haqqa hidayət elə. Övlad həsrətində olanlara salih, sağlam övlad nəsib elə. Hər kimin nə dərdi var, nə müşkülü çətinliyi var, səni and verirəm Əli Əsqərin boğazından tökülən nahəqqana, hamısının hacətlərin rəva elə. İşğal altında olan Qarabağımızı azad eləmək də bizə kömək elə. Torpaqlarımızın azadlığı üçün canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İmam-ı Zamanın zuhurun tez elə.